İlham Əliyev ölkəni idarə eləyəcək qabiliyyətə malik deyil. Ona görə də ölkə bu vəziyyətə qalıb. Çünki idarə olunan ölkə belə olmaz və Mehriban Əliyevə idarə eləyir. Bu vəziyyətdə isə Heydər Əliyev gəlib prezident olsa, prezident qoysalar, təyin eləsələr prezident, onda da bizi Alyona idarə eləyəcək. Alyona Azərbaycana nə aidiyyatı var, Mehman bəy? Nə aidiyyatı var Alyonanın Azərbaycana? Niyə Alyonanın Hürrəm Sultandır. Necə yəni nə aidiyyəti var? Aidiyyatı yoxdur. Aidiyyəti var. Hürrəm Sultan dövrü axı indi. İndi Ya harem, indi demokrat- harem ssenariləri, Hürrəm Ukrayna qızı, Sultan oğlu, yəni eyni ssenarilər gəlir başımıza. Biz türklər elə bunları yeməliyikmi? Başa düşmürəm mən. Bəli. Mən Söhbət bunu də məhz üzr odur. istəyirəm. Söhbət də məhz odur ki, mən razı deyiləm ki, Ukrayna vətəndaşı olan bir şəxs gəlib bu ölkədə, mənim ölkəmdə vitse-prezident, birinci leydi olsun. İlham Əliyev həm də ən böyük bir cinayətə əl atıb. Mən indi fikir vermişəm ki, Alyona Əliyeva ilk dəfə 2023-cü ildə 2024-cü ildə keçirilən seçkilərdə səs verib. Bəli. Hə, o maraqlı odur. Siz Nətər olur? bilirsinizmi, Teymur bəy, indi mən sizə sual verirəm. Siz bilirsinizmi ki, Eminin Azərbaycan pasportunu alıb vətəndaşı ona veribdilər. Eminin pasportunu İlham Əliyev ləğv eləyib, Alyonanın adını ora yazdırıbdı. Və, Teymur bəy, siz Mehman, bilirsinizmi 10 ki- illər lazımdır Azərbaycan vətəndaşı olmaq üçün. Siz 10 illər. bilirsinizmi ki, deməli İsveçrə vətəndaşı, Almaniya vətəndaşı, İsveç vətəndaşı olmaq daha asandır. Nəinki Azərbaycan vətəndaşlığı. Halbuki ən geridə qalmış ölkədir də bu. Yəni İlham Əliyev ona artıq Azərbaycan pasportu da verib, heç bir prosedurları keçmədən. Daha bir maraqlı fakt. Siz görürsünüzmü İlham Əliyev bütün otellərin açılışlarına, Qarabağa səfərə gedəndə, ay nə bilim zavodlar, fabriklər güya açdığı bir günlük fabriklər açır da bu. Açılışa gedəndə siz görürsünüzmü? Sibrizə gedəndə həmişə Bala Heydəri və Alyona Qonçarı yanında gəzdirir. Və ən dəhşətlisi odur ki, Alyona Qonçar nə Azərbaycan dilində danışa bilir, nə də başa düşür. Yəni o açılışda iştirak eləyir, İlham Əliyev danışır, bu qulaq asır, amma başa düşmür ki, bunun qaynatası nə danışır. Bu başa düşmür də, bu rus sektorun Azərbaycan dilinin inkişafı fondunun prezidentidir. Təsəvvür edirsiniz. Ah, maşallah, maşallah. O niyə balaca Təsəvvür Heydər edirsiniz bu Azərbaycanca adam. özü danışa bilir ki, o arvad da Azərbaycan dilində danışsın. İndi təsəvvür edin. Arvadı İlqar bəy, arvadı. O şey Alyona. Yox, Alyona Alyona Azərbaycan Qonçar. dilinin inkişafı fondunun rəhbəridir. Buyur. İndi baxın, bu Alyona Qonçar 10 gün, bir həftə bundan öncə Xarici Dillər Universitetində Azərbaycan ana dilimiz adında leksiya keçib. Kimlərə keçib? Rektorlara, professorlara. Ay, Professor. bu Xarici Dillər Universitetinin rektoru oturub orada. Ay nə bilim, Milli Elmlər Akademiyasının qocaman Azərbaycan dilini belə deyək də inkişafında rolu olan 80 yaşlı ağsaqqallar bir 34 yaşlı keçmişi bilinməyən, gizlədilən rus dilin, Azərbaycan dilində bilməyən adamın qarşısında aciz qalıblar. Bunlar düzülüblər o adamın əlini öpməyə, rus dilində və bu adam rus dilində bu professorlara, rektorlara Azərbaycan ana dilimiz adında leksiya keçib və rus dilində. Bu faciədir. Bu faciədir. Bu bağışlamaq olmaz. İlham Əliyev bu adamları bizi qoyun yerinə qoya bilməz. Biz qoyun deyil ya İlham Əliyev. Biz ola bilsin ki, sənin ətrafında olan qoyunlar qoyundur. Amma biz qoyun deyilik. Biz başa düşürük ki, dünya necə dünyada nə baş verir, kim bizə yalanlar deyir, kim bizə həqiqəti deyir. Yəni İlham Əliyev artıq onun o bütün günü çıxışları var ya ki, Elçibəy kolbasa sosiska yerdi. Elçi Əli Kərimlinin oğlunun orientasiyası nədir? Əli Kərimlinin oğlu hansı pulla xaricdə oxuyur? Ay nə bilim Teymur bəy İsveçdə hansı pulla yaşayır? Artıq bunların qarşısı alınır, görürsüz? Yəni bütün günü bizə qeyrətdən, namusdan, vicdandan, ay nə bilim milli mentalitetdən danışan adam özü bütün bu əməllərdən məhrumdur. Elə ölkənin görünən odur ki, ölkəni pozğunxanaya, oğraşxanaya, ölkəni uçurma aparan İlham Əliyev bunu bilərəkdən eləyir. Siz bilirsinizmi Teymur bəy, son illərdə pozğunluğun sayı nə qədər artıb. TikTokda, Instagramda masaj salonları, barlar, insanlar bir tikə Ha, masaj salonları saxlayanlar kimdir? Bu Hamısı o ailəyə oxşamağa çalışır da bəy. fahişələri Azərbaycanda. saxlayan kimdir? Kimdir Hə. bunları eləyən? Eyni, Özləri eyni eləyirlər. sistem. Yəni insanlar Azərbaycanda bir tikə çörək pulu qazanmaq üçün bədənlərini satır, pis yollara düşür və bu bir siyasətdir. İlham Əliyev öz gəlininin, Alona Əliyevanın qisasını xalqdan çıxardır. Bəli. Və insanlar indi başa düşməlidir ki, vay o günə ki, Bala Heydər Əliyev öz arvadını qoltuğun altına götürüb hakimiyyətə gəlsə, onda biz yenə deyirəm ki, biz çox böyük təhlükə altındayıq. Onda biz anamızı tanımayacağıq, atamızı tanımayacağıq. Bizi atamızla üz-üzə necə indi qoyurlar? Gələcəkdə biz atamızla artıq üz-üzə yox, başqa söhbətlər ortaya çıxacaq. Biz artıq anamızla üz-üzə gəlməyə sifətimiz olmayacaq. Tərtər hadisələrini yadınıza salın. Yəni, Atanı anası ilə üz-üzə qoyan rejim, atanı oğlunla üz-üzə qoyan rejim, siz dərk eləməlisiniz ki, bizi nə qədər adam izləyir, onlar başa düşməlidir ki, Bala Heydər ki, hakimiyyətə gəldi, biz ailə institutunu, ailə dəyərləri, ata, ananı unutmalıyıq. Çünki bizi məcbur eləyəcəklər ki, atamızın üzünə duraq, atamızın atamızın cibinə nə işə atıb şərləyək, anamızın üzünə duraq, anamıza sözümüzü qaytaraq. Oğraşxana baş alıb gedəcək. Çünki xisləti olan adam Alyona Gonçarova, Alyona Gonçarova Aliyeva ki, insanlar onu başa düşsün. Mən artıq bundan sonra hər kəsə təklif eləyirəm ki, onu Alyona Aliyeva kimi təqdim eləməyək. Adamın Gonçar familiyası kimi. var, Gonçarova. Alyona Gonçarova. Yəni bu adam Qançardır, Qançarova, Qançar, Qançar Qançarova. deyərsən. Bu adam Qonçarov, Qonçarov atasının familiyası, özü Qonçardır. Elə yazılır. Bəli, Yəni sosial Qonçar. şəbəkələrdə o cür gedir. Gonçar. Alyona Gonçar bütün o cavanlıqda elədiyi səhvlərmi deyək, elədiyi hərəkətlərmi deyək, Azərbaycan xalqı bizdən çıxacaq. Bizim namusumuza sataşacaq, necə ki indi İlham Əliyev eləyir, qeyrətimizə sataşacaq. Bizi məcbur edəcək ki, gedin, necə ki mən cavanlıqda pulu qazanmışdım, hansı yolla qazanmışdım, ay Azərbaycan xalqı, neft mənimdir, gedin özünüzü satın, gedin özünüzü axırıncı yola qoyun, gedin atanızın cibinizə girin, gedin ananızı satın və pul qazanın. Bu olacaq. Bu sözlərimi yaddan çıxartmayın. Mehman, Sevil Əliyevanın ailəsindən nə yaxınlığı olubdu bu Qançarovanın, Qonçarın, Alyonanın? O faktlar Sevil da var sizdə. Əliyevanın ailəsinin, yəni İlham Əliyev, Alyona Qonçarı Heydər Əliyevə calaq eləyən, ona calayan ortada bir şəxs var. O Yəni şəxs də- Heydərlə Alyonanı tanış eləyən Sevilin oğlu olubdu. Bəli. Bəli. Niyə? Çünki Alyona Qonçarova Sevil Əliyevin oğlu Azər Əliyevin pulla çıxartdığı qadın idi. Bu acı da olsa bunu Həqiqətdir. etiraf etmək lazımdır, bunu qəbul eləmək lazımdır.